Polşa ordusu MiG-29 qırıcılarının Ukraynaya göndərilməsini nəzərdən keçirəcək və geniş aviasiya koalisiyası yaradılacağı təqdirdə mütləq ona qoşulacaq. Bunu Ukrinform agentliyinin müxbirinə Polşa prezidenti Andrzej Duda deyib. O vurğulayıb ki, Ukraynalı pilotlar MiG-29 və ya su təyyarələrində demək olar ki, dərhal uçmağa hazırdılar. Amerika Birləşmiş Ştatlarının F-16'larını idarə etmək üçün isə Ukraynalı pilotlara uzun aylar təlim tələb olunur. Bundan əlavə F-16 qırıcılarının Varşava tərəfindən Ukraynaya verilməsində problem var. Duda'nın sözlərinə görə Polşada bu qırıcıların sayı azdır. Bu arada Ukrayna Silahlı Qüvvələri hərbçilərinin birinci qrupu Almanya'nın Grafenwöhr şəhəri yaxınlığındakı Amerika Birləşmiş Ştatları hərbi bazasında təlim keçib. Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyinin sözçüsü Patrick Ryder bildirib ki, təxminən 635 Ukraynalı hərbiçi demək olar ki, 5 həftəlik təlim kursunu bitirib. Onun sözlərinə görə kursda tabor, tağım və rota tərkibində məşğələlər, batalyon tərkibində səhra təlimləri keçirilib. Təlimlər yanvarın ortalarında başlayıb və Amerika Birləşmiş Ştatlarının Ukrayna hərbiçilərinin döyüş əməliyyatlarına hazırlanması üzrə genişləndirilmiş proqramının bir hissəsidir. Xüsusilə Ukraynalı hərbiçilərə M2 Bradley piyada döyüş maşınlarını və Amerika Birləşmiş Ştatlarının bu yaxınlarda Ukraynaya göndərəcəyi özü yeriyən artilleriya qurğularını idarə etməyə öyrədilir. Ryder'in sözlərinə görə ötən gün ümumilikdə 710 nəfərdən ibarət daha 2 batalyon təlimə başlayıb və gələn həftə 890 Ukraynalı hərbçi Striker zirehli döyüş maşınlarında təlimə başlayacaq. Xavər Əliyeva, Ləman Rüstəmova, Əvəz Əliyev, Nuray Mustafa, ATV Xəbər.